tanımadı. Kimse küçədən gəlsə sumkadan gedib əlindən sumkalağı götürərdi. Çox tamam başqa uşaq idi, vətənpərvər. Oturub günlərlə danışsam, saatlarla danışsam qutarmaz. Oktyabrın 27-ci şəhid xəbərini eşitmişik. Oktyabrın 27-ci son zəngi evə 27-ci olub atasından halallıq alıb. Heç vaxt ona danışmamışam mən. Ağlayırdım deyənə, mən danışmaq istəyirdim, o mənə danışmadı, dedim, amma ağlayır. Mən ona fəxirliyim. Düzdür, ağırdı bu dərdi çəkmək, amma ağır olduğu qədər də fəxirliyim. Hər gün yəni danışırdıq. Hər gün yəni ona mən tapşırmışdım ki, ən azından bir dənə zəng vur, alo de atam da. Yəni bir dənə alo de, bilək ki, salamatsan. Ancaq axırıncı gün danışdı. Məndən soruşdu evdə kim var? Dedim ki, mamadır, bilər ki, Turandır, Totuş deyirik biz, Totuş. İkisindən də danışdı. Sonra mənə dedi ki, ata, bilirdi mikrofondan danışıram mən ki, anası ən azından səsini eşitsin. Dedi, ata bir dənə mikrofonu söndür, çıx bayra, çıxdım. Dedi, ata bu vaxt kimi nəsə incikmişsən məndən. Dedim ki, yox, necə verəm, şoşi. Dedi, o 21-ci gün o video var, həmən gündən o. Dedi, vabşi incikliyin olub məndən. Dedim ki, yox atam, nə olub ki? Dedi, onda haqqı hala elə. Anama, bacıma yaxşı bax, sağ ol. Həyatda ana itirmişəm, ata itirmişəm, yəni bacı itirmişəm. Qızımı yəni itirmişəm. Həyatda məndən soruşdular ki, sənin ən ağır günün, yəni 44 yaşım var. Mən deyərəm ki, oktyabrın 27-ci.